Təlim tərbiyə uşaqlara körpə yaşlarından aşılanır. Buna görə də müəllim və tərbiyəçi tərbiyə və təlim işində başlıca simadır. Abşeron Xızı Regional Təhsil İdarəsinin tabiliyində olan Ceyranbatan qəsəbə 2 saylı körpələr və uşaq bağçasının tərbiyəçi müəllimləri hesab edir ki, pedaqoji prosesdə təlim və tərbiyə mütləq vəhdət təşkil etməlidir. Uşaqlar, yaman yağış yağır. Baxın, paltarımda sulanıbdır, papağımda yaş olubdur. Mən neyim ki, mənə başıma yağış dəyməsin? Sözcədən uşaq bağçasının müdürü Zeynəb Ağayeva Dünya TV-yə müsahibəsində bildirdi ki, rəhbəri olduğu müəssisədə mütəmadi olaraq tədbirlər, açıq məşğələlər təşkil edilir. Təbii ki, bu da uşaqların zehni və əqli inkişafına öz töhfələrini verir. Bağçanın tərbiyəçiləri milli mənəvi dəyərlərimizə xüsusi diqqət yetirirlər. Tariximizi, mədəniyyətimizi, vətənə, dövlətə sevgini aşılayırlar. Bağçamızda bir çox tədbirlər təşkil olunur. Bu tədbirlərdən xüsusi qeyd eləmək istəyirəm Zəfər gününü. Çünki həqiqətən də böyük coşquyla, böyük həvəslə, böyük sevgi ilə və şəhidlərimizi anaraq həqiqətən də yüksək səviyyədə biz bu tədbiri qeyd etdik. Bundan əlavə Qızıl Payızdır, Bilik günüdür. Yəni mütəmadi olaraq qarşıda gələn yeni ili xüsusilə də uşaqlar sevdikləri üçün sevə-sevə qarşılamağa hazırlaşırıq. Açıq məşqlərimiz də keçirilir illik fəaliyyət planına əsasən. Bağçamız 2015-ci ildən fəaliyyət göstərir. Bağça 6 qrupluqdur, 12 tərbiyəçimiz var. 115 uşaq təlim tərbiyə alır. Beləliklə, uşaq bağçasının tərbiyəçisi uşağın fiziki və psixi sağlamlığını, hər bir uşağın yaşını və fərdi xüsusiyyətlərini nəzərə alaraq emosional və hər tərəfli inkişafı, təlim və tərbiyəsinin səmərəliliyini optimal şəkildə həyata keçirmək üçün məsuliyyət daşıyır. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.